Bu il əfsanəvi Quattro brendinin 40 illiyidir. 40 il bundan öncə Audi avtomobil sənayesində bir inqilab elib və o inqilab 40 ildir başqa maşınlara dərs keçir. Və Quattro texnologiyası ki sedanda da 4x4, SUV-də də 4x4, indiyənə qədər işləyir və necə işləyir, Quattro nədir? PySpeak nədir? Bütün bunların hamısı haqqında danışacaq. Çünki bura yığışmamızın bir səbəbi var. Çünki bizim qarşımızda yeni Audi Q7-dir və ya Q7-dir. Yadınızdadırsa, bu avtomobili biz test etmişdik. Təxmini 2 il bundan öncə 3 motor idi, səhv etməmsə bizdə və bu avtomobildə üz dəyişib. Beləliklə, yeni facelifting, yəni siması dəyişmiş Audi Q7. Başladıq. Avtomobilin texniki xarakteristikası haqqında kapotu açanda mən sizə məlumat verəcəm. Amma görəsən 2019-un Q7-si ilə, 2018-in Q7-si ilə, 2020-nin Q7-si arasında nə fərq var? Fərq isə var. Avtomobilə baxan kimi vizual fərqləri dərhal görürük. İlk olaraq işıqlarda çox şey dəyişib. Yəni hər ikisində Matrix işıqlardır. Amma o öz dövrünə görə müasir işıqlardır, bu isə öz dövrünə görə müasir işıqlardır. 2. Ön radiator barmaqlığı. Orada tamamilə fərqlidir, burada tamamilə fərqlidir. Yəni bucaqlara görə. Sanki artıq bütün avtomobil istehsalçıları belə edirlər ki, avtomobillərin bütün model sırasını bir-birinə eyni cür bənzətməyə çalışırlar və Audi Q7 də istisna deyil. Hə, dizayn olaraq baxanda kapot eynidir, xətlər eynidir. Biraz sizə elə gələ bilər ki, bu maşının hündürlüyü bundan aşağıdır, amma burada bilirsiniz ki, askının avtomatik idarə edilməsi var. Düymə ilə basırsan, qalxır, düşür, orta şeydə qalır. Burada da var, burada indi bizdə olan komplektasiyada yoxdur, amma sifariş verirsən olacaq. Bu maşında arxa təkərlər bucaq üzrə dönürlər ki, bilirsiniz ki, bu unikal texnologiyadır VAC qrupda. Bunda komplektasiyadan asılı olaraq təbii ki sifariş etsəniz olacaq. Yeri gəlmişkən arxa təkərlər haqqında deyim. Deməli aşağı sürətdə arxa təkərlər ön təkərlərə deməli döndüyünün əksinə dönürlər. Yuxarı sürətdə ikisi də yəni 4 təkər 4-ü də eyni istiqamətdə arxa təkərlərdə biraz dönmə var. Biz bunu Audi Q8 çəkəndə göstərmişdik sizə. Porsche Cayenne-də də eyni şeydir. Yəni VAC qrupa daxil olan bu premial avtomobillərdə arxa təkərin bir qədər bucaq arasında dönməsi var. Yəni vizual olaraq indi siz özünüz qiymətləndirirsiniz ki, hansı avtomobil daha vizual olaraq gözə gəlimlidir. Xoşunuza gələn like edirsiniz, sevdiyinizə isə ürək smiley-i də buradan ata bilərsiniz. Keçirik ikinci bir məsələyə. Mənim zövqüm məsələsi. Bu daha aqressiv görünür. Bu daha aqressiv görünür. Bu daha yumuşaq cizgilərlə görünür. Bu daha çox sürət dinamika subay oğlan maşınına oxşayır. Bu isə ailəli, sakit, biznesi olan və öz həyat tərzinə sadiq qalan insan avtomobili tipajındadır. Təbii ki, hər iki avtomobilin tam 360 dərəcə kamerası, tam elektropaketlər hamısı var və biz bununla bağlı artıq belə çox uzun uzadı danışmağa ehtiyac görməyəm. Keçirik avtomobilin arxa hissəsinə. Avtomobilin arxa hissəsində nələr var? Avtomobilin arxa hissəsi məsələn, burada 2 motordur, bir orada 3 motordur. TFSI mühərrikdir. Turbo və kompressor mühərrikləridir. Təbii ki, burada mühərrik nə var? Amma avtomobilin arxasında bu işıqlar bizə Audi A8-i xatırladır. Ki, dediyim kimi artıq istehsalçılarda belə bir tendensiya var ki, bütün modellər bir-birinə oxşayacaq. İçəri oturanda da sanki bir sedanda oturmuşsan fikri yaranacaq. Burada isə, əgər bura gəlirsə, daha fərqli bir İşıqdır. Yəni, bu daha çox identifikasiya edir ki, bu Q7-dir. Orada isə siz onları yığışdırın, elə bil ki, sedandır, sadəcə crossover eləmirsən. Amma
Işıqların identifikasiyası, yəni özelliğini bildirmekten əlavə, bu ışıqlar daha güzel görünür. Yəni avtomobilin arxasına baxanda, təbii ki, hər ikisi Alman texnologiyası, hər ikisi qəşəngdir ya. Yəni, söhbət onda deyil. Söhbət ondadır ki, bu daha belə, bəlkə də mən ailəliyəm daha çox belə olduğuma görə bu şey, cizgilər mənim çox xoşuma gəlir. Xrom işləmələr öz yerində, avtomobilin bagajını açırsan, büyük bir bagaj həcminə malikdir. İstəsəniz, komplektasiyadan asılı olaraq burada bir düymə olur, o düyməni basırsan, bu arxa hissə yatır, yüklərinizi qoyursunuz rahat surətdə, sonra yük yerini bağlayırsınız. Yəni, bunları danışmağın heç bir yeri yoxdur, çünki bilirsiniz ki, Audi'da bu var və Audi'da bir çox şeylər komplektasiyayla gəlir. Bir çox markalarda, premium markalarda da belədir ki, pulunu verirsən, qardaş, nə istəyirsən vurursan. Amma bu maşını biz trekdə yoxlamalıyıq axı. Yəni bu maşın trekdə özünü necə göstərir? Dövrə vuracağıq həm bununla, həm də digəri ilə, 2 motor və 3 motorla. Ona görə motor demişkən keçirik kapotun altına. Hər ikisində Audi'nin ənənəvi TFSI mühərrikidir. Dizelindən olan mühərriklərdə isə bu TDI mühərrik adlanır. Bax belə hidro gücləndirici ilə bu adi turbo motordur. O birisində isə 3 motordur, amma yüngül hibrid. Siz ondan avtomobilin dayanması, işə düşməsi və digərlərini digər funksiyalarını elə o tok gücünə, elektrik enerjisi gücünə edirsiniz. Və avtomobilin əyləcləməsi zamanı yaranan enerjilə də o özünü təmin eləyir və avtomobilin cüzü də olsa həm qənaətinə kömək eləyir, həm də yerindən tərpənməsinə köməkçi göstərir. Nədir? Əgər fikir verirsə, hər iki mühərrik eyni cür formada, eyni cür səliqə ilə yerləşdirilib. Audi bu mühərrikləri uzun illər belə itiliyib, saz vəziyyətə gətirib və problemsiz çalışan mühərriklərdir. 2 motor, 252 at gücü, 3 motor, 335 at gücü. Adama elə gəlir ki, bu maşın daha sürətli olacaq. Burada turbo var. Burada kompresordur, burada turbodur. Kompresorun bir dənə üstünlüyü var ki, o daha tez sürəti yığacaq. Amma müəyyən yerdə isə limiti var, orada dayanacaq. Turbo da elə deyil. Üstə gəl. Burada axı biz Quattro brendindən danışırıq. Buraxılışın əvvəlində dediyim kimi, Quattro'nun 40 illiyi tam olur. 40 il bundan qabaq, Audi şirkəti. Audi Quattro adlı 2 qapılı kupe təqdim eləyir. Və həmin avtomobil 445 at gücü ilə saatda 100-ü 6,1 saniyə yığıb. Baxın ha, indi 6,1 saniyə saatda 100 maşın yığanda hamı deyir, ola, nə möcüzəvi bir avtomobildir. Amma bu avtomobil Audi Quattro 2 qapılı kupe 40 il bundan qabaq sürəti 6,1 saniyə yığır. Texnologiya nədən ibarətdir ki, o texnologiya 40 ildir nəzəri olaraq dəyişməyib. 3 diferensialdır. Mərkəzi diferensial ön və arxa askılara deməli döngədən, sürətdən, avtomobilin işləməsindən asılı olaraq dartqa qüvvəsini bölüşdürür. Və bu ən maraqlı məqam ondan ibarətdir ki, hər hansı bir sensor, kamera, cihaz vasitəsilə həyata keçirilmir. Yəni, burada olan diferensial avtomobilin vəziyyətindən asılı olaraq dartqa anını ya ön askıya, ya da arxa askıya ötürür. Aşağı-yuxarı, yəni müasir texnologiyalarda nəzərə alsaq, Torsen T1 və Torsen T2, burada Torsen T2-dir. Bu diferensial, deməli, diferensiallar texnologiyası dəyişməyib. Daha sonra hələ bu minik avtomobillərin seriya istehsalına gəlməmişdi. Ondan təxmini bir il sonra Rally B deyilən bir yarışma var idi. Bu B ligasında vəziyyət ondan ibarət idi ki, orada avtomobillərə hər hansı bir limit qoyulmurdu. Kim necə istəyir, sürət qutusu eləyirdi, motor eləyirdi, at gücü artırırdı və bunun da nəticəsində həmin çempionatda Audi 2 dəfə çempion olub kubok əldə edib. Amma həmin yarışlar kifayət qədər təhlükəli olduğuna görə
Həmin avtomobilləri idarə etməyə çətin olduğuna görə avtomobillər yanırdı, qəza olurdu, pilotlar ölürdü. Rallidə yolun kənarında deyən tamaşaçıların üstünə avtomobil gedirdi deyə həmin yarışları ləğv etdilər. Və eləmə tənbəlliyi Audi Quattro-nu 450 at gücü idi dedim. Onu 600-dən bir qədər çox at gücünə çevirir və avtomobili yola salır Amerikaya. Amerikada Pice Peak adlanan zirvəni fəth etməyə və rekord 47 saniyəyə həmin zirvəyə avtomobil qalxır. 47 saniyə və Audi 2005-ci ildə Q7-nin birinci nəslini təqdim edəndə və modul Pice Peak, Audi Pice Peak modulu adlanırdı. Yəni 47 saniyə dağa qalxmış maşının texnologiyasıydı. RS1 deməli 94-cü ildə ki biz deyə, məndə maşın RS-di, RS1 və ya nə bilim RS texnologiyalar və s. Onun bir tarixçəsi var. RS1 1994-cü ildə saatda 100 kilometri 4.8 saniyəyə yığıb. Yəni dövrü üçün ən sürətli avtomobillərdən biri idi və Quattro texnologiyasının əfsanəvi olmasının bax qısa tarixçəsi budur. Və daha sonra artıq təbii ki Quattro minik avtomobillərinə, seri istehsal olunan avtomobillərə tətbiq olundu və bütün Audi istehsal olunan bütün seriyalarında Quattro texnologiyası var. Quattro var. 40 ildə demək olar ki texnologiya dəyişmir. 3 diferensial, mərkəzi diferensial datqını ön və arxa askılara ötürür. Hə. İndi isə keçdik əsas məsələlərdən birinə. Bu maşın trekdə nələr bacarır? Mənim proqnozum nədən ibarətdir ki? Mənə elə gəlir ki, 2 motor, 3 motoru dövrədə üstələyəcək. Bu mənə elə gəlir. Çünki 2 motor, turbo, 250 at gücü, bu 3 litrlik mühərrikin verdiyi at gücündən daha da çox ola bilər. Güc, dartqı baxımından, turbodur. O kompresordur. Yəni, trekin müəyyən bir yerlərində ola bilsin ki, kompresorlu daha sürətli olsun və ya bizim turbo motorlu Q7-miz daha qəşəng olsun. Hə, qəşəngli demişkən, maşının axı salonları da dəyişib. Bu alətlər panelinə baxanda, təbii ki, o birində olan alətlər paneli çox köhnə və arxaik görünür. Yəni, mexaniki düymələr var, rəqəmsal yox, daha çox analog alətlər panelidir. İşığı yandırmaq üçün burada VAC qrupun xüsusi keçiricisi. Burada isə hər şey düymə ilə başlayır. Elə ilk olaraq sol tərəfdə işıqların və duman işıqların yandırılması üçün düymələrin olmasıdır. Keçirik mərkəzi konsola. Mərkəzi konsolda isə artıq hər şey rəqəmsaldır. Burada avtomobilin bütün məlumatları əgər navigasiya Azərbaycanda işləyərdisə, həmin navigasiya məlumatlarını istəsəniz spidometrin sürətini dəyişə, formasını dəyişə bilirsiniz, daha da böyüdə bilərsiniz, balaca eləyə bilirsiniz. Audi A7 çəkmişdik biz sizə göstərəndə. Bax, orada olan nə varsa yaxşılar, Q8-də də eyni şeydir. Bura tətbiq olunub. Və orta paneldə isə nə var? O birində monitor şitin üzərindən çıxır. Burada isə artıq tam touchscreen 2 ekranlı sistemdir. Və bunun ən maraqlı hissəsi ondan ibarətdir ki, siz bu düyməyə basanda düyməni hiss eləyirsiniz. Yəni, adi sensor deyil, ha. Yəni, basanda o yəni, vibrasiya olur, 3D vibrasiya da. Yəni, sən sanki düyməyə basdığı hiss edirsən və çox sürətli baş verir bütün bunların hamısı. Və o laklı bir hissədir, qapqara, yəni maşının motorunu söndürür, mühərrikini söndürəndə hər şey qara olur, heç nə bilmirsən. Parking assistentidir, sürətlər qutusudur, nə bilim, dayananda maşının mühərrikinin sönməsidir, avtostartdır. Bütün bunların hamısı var. Yəni, bu maşının digər Q7-dən fərqi bunun dizaynının daha müasir, daha, ingilislər ona fresh deyirlər, daha təzə olmasıdır. Həmçinin biz sükana baxanda və alətlər panelinin düzülüşünə baxanda biz görürük ki, bu avtomobil deməli, əvvəlkindən fərqli olaraq artıq bütün Audi modellər eyni cürdür. İçərisi hamısı bir-birinə oxşayır. Sükan tut, sürət limit, deməli, sürət göstərən odometrləri tut və alətlər paneli tut. Hər şey oxşardır. Amma
Təbii ki, burada bir zövq məsələsi var. Yumuşaq, dəri, alkantara dəridən də istifadə, alkantaradan da istifadə olunur. Təmiz taxta, ağac deməli istifadə olunur. Yəni detallar yüksək səviyyəlidir. Vaxt uzatmayaq. Hər iki avtomobillə trek nəticələrini görmək lazımdır. Görək, bunlardan hansı trekdə daha çevikdir, daha idarə olunandır. Beləliklə dostlar, sürücü təlim mərkəzi Bakı Nəqliyyat Agentliyinin nəzdində olan sürücü təlim mərkəzinin trekindəyik və orada avtomobillərin bilirsiniz ki, sürətli dövrlərini ölçürük. Və siz də gəlib təlim keçə bilərsiniz burada. Yəni ekstremal idarə etmənin təlimini məhz buradan ala bilərsiniz. 3 2 1 Ox, səsə bax ey. Trekten çıktı. Trekten çıktı. Saniyə. Bir dənə də dövrə vuraq. Görək sürəti yeniləyə biləcəyi yoxsa yox. Saniyə elədir. 54 saniyə orada trekdən çıxmışdıq. Ona görə amma ikinci dövrəmizi daha yaxşı vurduq. 50 saniyəyə dövr vurdu. Amma turbo özünü göstərir. Yəni çığıraraq hərəkət edir. Pis nəticə deyil. İndi isə Q7 3 TFSI mühərrikin sükanı arxasındayıq. Burada kompresor mühərrikdir və 3 litrlik mühərrikdir. 335 at gücüdür. Yəni bu daha dinamik olmalıdır. Amma bunun sükanı o birisinə baxanda daha yumuşaqdır əslində. Dinamika qoyduq. Kondisioneri söndürmək lazımdır. 3 2 1 Getdik. Oh! Oh. Bunda da sürüşmə var. Amma bu daha sürətli gedir. Aşağı dövrlərdə dərhal sürət özünü göstərir. Trekə girmir, şeyə girmir, trekdən çıxmıyor. Amma turbodan fərqli olaraq burada başqa cür məqam işləyir də. Getdi, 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 getdi. Turboda turbo yağma deyilən bir yer var. Onu mühərrikdə onu yaşayırsan amma burada o yoxdur. Getdik. Hopa. Əlli bir, amma bir dənə də dövrə eləyə görə bunu da bu dövrəni daha da yaxşılaşdıra bilirikmi? Çünki soyuq təkərlərlə eləyirdi onu. Thank you.
1 saniye daha tez yetti. 49 saniye o, 50 saniye diğer Audi Q7. O 2 motordu, bu 3 motordu. Yalnız ve yalnız 1 motor 1 saniye fark ettiler at gücüne bakmayarak. İndi isə avtomobilimizi dinamik plitələrdə yoxlayacağıq. Görək, avtomobilimiz necə sürüşəcək? Ümumiyyətlə sürüşəcək mi? Gəldik. Əlbəttə. Tuta bildik. Vaxtından əvvəl qərar verdim sükanı boş saxlamağı. Əslində daha biraz da sükanı əlində saxlamalıydım. Biraz birinci mərhələni keçəndən sonra boşluğa sürüşməyəcək deyib boş bıraxdım, amma yenidən yoxlayaq. Görək, bu avtomobil. Amma tutur. Zolağı yaxşı tutur. Sürüşmək getdi ikinci. Bunun sükanı daha ağırdır. Biraz daha yuxarı, 50 ilə. Suya vurdum ama yaxşıdır, pis deyil, gelir. Birinciden yığıştırabilirsen, ama bunun üzerinde yay tekerleridir. Yani avtomobilin üzerinde yay tekeri olduğuna göre biraz sürüşmesi artır. Ama mövsüme uygun tekerler olanda ise sürüşme azalır. Gettik üçüncü dövre. Tekerlerdendir. Tekerler yay tekerleridir. Ama yolu tutması süperdi. Yani o sürüşme veya trekte de şeyden çıkmamız, trekten çıkmamız da məhz tekere göre oldu. Yay tekerleri. Bence seçim eleyende, avtomobili seçende mütləq mövsümüne uygun tekerlerle getirmemiz daha doğrudur. Daha bir yoklama. Getdik. Gidecek. Sadece tekerleri mövsüme uygun ve düzgün seçmeye lazımdır. İndi keçirik akva planlamaya. İndi isə akva planlamada maşın özünü necə göstərəcək? Getdik. Ah, aparır bak, krem var. Amma maşın özünü dərhal yığışdırır. Yəni sən sürüşmək istəsən də sürüşməyəcəksən, çünki maşın sənə bu məsələdə kömək eləyəcək. Və akva planlama nədir dostlar? Yaş səthi, asfalt səthi, müəyyən bir sürəti yığanda o asfaltın yaş səthinin üzərindən gedəndə sənin avtomobilin təkəri asfalta toxunmur, yəni asfaltla kontakt olmur, təması olmadığına görə sən suyun üstündə sanki üzürsən və o şeydə gediş zamanı maşının necə özünü apardığına baxmaq lazım. Hoppa. Görürsünüz, biraz sürüşdü. Təkərlərə görədir. Bu maşınlar çox nadir hallarda Bakıya gələndə bütün mövsüm təkərlərlə bərabər gəlir, həmişə yay təkərlə gəlir. Yəni, xüsusən qış aylarında bu avtomobilləri əldə edənlər bu məsələyə diqqət eləsinlər. Çünki yəni, yay təkər olduğuna görə sürüşmə çoxdur. Alarsız bu maşını, Quattro'dur, 4x4'dür, bütün elektron sistemleri var, fikirləşib bu maşından belə yağışlı havalarda daha sürətli gedərsiz, yəni problem yaşaya bilərsiz, yəni əyləc məsafəniz uzanacaq maşın, yəni konkret, baxın, bax.
fikirlədiniz də əyləcinəcək işdir. Məhz dayandırmaq üçün bütün işləri görəcək. Yəni maşın 4x4-dür. Və bu baxımdan, yəni getməyində heç bir problem olmayacaq, sürətində problem yoxdur. Amma təkəri düzgün seçməsəniz və sürücülük təcrübənizə uyğun olmayan bir sürüş etsəniz, o zaman təbii ki, problemlə qarşılaşa bilərsiniz. Ona görə məndən sizə məsləhət, maşının təkərinə, təkər seçiminə diqqət edin. İndi isə dinamik plitələr. Burada da yay təkərlərdir sözün açığı və bu yay təkərləri biraz sürüşmədə yığışdırmaqda mane olur. 3, 2, 1. Qəşəng etdi ya. Bu daha qəşəng etdi sözün açığı. Bəlkə də yəni bunun təkərləri daha belə işlək vəziyyətdədir. O biri maşında yəni təzə facelifting olmuş Audi Q7-də 0-dan olan təkərlərdir. Burada isə artıq belə də o apkatka deyirlər usta, artıq müəyyən dövr məsafə qət etmiş təkərləri. Bəlkə o orada böyük rol oynayır. Getdiyi bir də. Girdiyi suyun içine. Eşek. Ama hakikaten yani 2 litrelik turbo ve 3 litrelik mühərrikin sükan arkasına yerleşen de sen ayrı hisler yaşayırsan, yani kosmik hisler yaşayırsan. Yeri gelmişken 3 litrelik turbo mühərrik de var. Yani onu da TFCI mühərrik sipariş eləmək olarak getirdik. Sürüşür təkərlər, sürüşmə verir. Yığışdırırsan da yenə də sürüşür. Təkər seçiminə mütləq diqqət eləmək lazımdır. Ona görə eyni məsləhəti təkrarən sizə vermək istəyirəm. Avtomobil alanda düzgün təkər seçiminə baxmaq lazımdır. Düzgün təkər seçimi yolda ən böyük sizin mühafizənizdir. Aldanarsınız yay təkəri, quattrodur. Qazla gedərsiniz və maşın sürüşəndə heç bilməyəcəksiniz necə edəcəksiniz. Gəldik. Bir də. Bir də sürək. Əssalam. Yəni burada sürüşmə maşının özünü yığışdırmağı problemi deyil. Burada sürüşmə təkərə görə olan problemdir. Bax, getdik. Bax, düzəltdik. Bax, sükan düzəltdik. Bax, gedir. Gedəcək. Qazı verdi. Əssalam, bununla da məsələ bitdi. Daha bir dövrə. Amma bunu çəkmək, burada başqa cür çəkir, 235 at gücü. Dərhal özünü göstərir. Getdi bir də. Sonuncudur. Gəldi. Əymədi. Əssalam. Yəni, əslində hədəflərdən də yan keçə bilərik. Əslində, avtomobili çox yaxşı idarə etmək də olar, amma təkərin yaxşı olsun. Yəni, məncə təkər seçiminə çox böyük diqqət ayırmaq lazımdır. İndi isə akva planlama. Giririk yaş sətə. Getdi.
Sürüşür. Yay tekerleri. Ama bunun sükanı həqiqətən o birisine bakanda daha yüngül, o birisi daha massivli bir sükan idi, daha ağır sükan idi. Burada ise sükan daha yüngüldür. Bilmiyorum neye göre böyle olur. Ama Münik'tə Allroad'a qoyanda yani bütün yolu yollar şeye kaldırdı, askını kaldırdı. Belli ki de dostlar, bizim bu testlerimizde kararı siz verirsiniz. Yeni siması değiştirilmiş facelifting deyilən Q7 yoksa bundan önceki Q7, yani facelifting'e kadar olan, restyling'e kadar olan Q7. Maşının önemli olan məqamlarından biri budur ki, her iki avtomobilde sürüşmeler var idi ve bunlar hamısı tekerle bağlı olan meseleydi, çünkü yay tekerleriydi. Ümumi mövsüm təkərləri olsaydı, belki de bu kadar sürüşmeyecekdi. Sürətli olanı da gördünüz. Trekimizin en yaxşı nəticələrindən birini gösterdi bu her iki avtomobil. Benim seçimim tabii ki biraz farklı olabilir. Bu daha farklı görsənir, həm arxadan, həm qabağdan. Ama bu daha dinamik ve idmançı ruhunda olan silueta malikdir. Bu isə sakit, sakitləşdirici və düz xətlərdən ibarət olan bir dizayndır. Təbii ki, zövq məsələsidir. Və hesab edirəm ki, siz seçiminizi edə biləcəksiniz. Şərhlərdə avtomobil haqqında fikirlərinizi yazın. Necə alınıb? Maşının siması xoşunuza gəlirmi? Və növbəti avtobazda görüşərik. Qismət olsa.